Salam, əziz tamaşaçılar. Arandan kəpəzə verilişinin növbəti sayında xoş gördük sizləri. Bugünkü verilişimiz dünyanı sirkələyən son vaxtı daha çox ictimaiyyətin və beynəlxalq aləmin diqqətini cəlb edən koronavirus təhlükəsinə həsr edəcəyik. Bu verilişimizdə artıq son vaxtı dünya İctimaiyyətinin diqqətini cəlb etmiş və böyük təhlükəyə çevirmiş koronavirusun yayılma təhlükəsi, yaranma səbəbləri və o cümlədən əhalinin bu təhlükədən qorunma üsulları barədə sizlərə geniş məlumat verəcək. Xatırladım ki, gigiyenik mühitlə bağlı əvvəllər də biz silsilə verilişləri təqdim etmişik sizin diqqətinizə. Bugünkü verilişimiz xüsusi olaraq pandemiya təhlükəsinin önlənməsi və o cümlədən ölkəmizdə bununla bağlı həyata keçirilən tədbirlər və bir sıra önləyici tədbirlərin əhalinin maarifləndirilməsində hansı tədbirlərin görülməsinin vacibliyi məhz studiyamıza dəvət etdiyimiz ekspertlərlə birgə müzakirə çıxarılacaqdır. Əvvəlcə müzakirəmizə başlamazdan öncə studiyamıza dəvət etdiyimiz ekspertləri sizin diqqətinizə təqdim edirəm. Ekspertlərdən xahiş edərdim, özlərini təqdim etsinlər. Buyurun. Nurəddin Əhmədov, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Yevlax Rayon Mərkəzi Xəstəxanası Publik Hüquq Şəxsin baş həkimi. Zeynolov Məhəmməd, Yevlax Rayon Mərkəzi Xəstəxanasının Acil Şöbəsinin həkimi. Əməkdarov Tofiq, Yevlax Gigiyena Mərkəzinin şöbəsi. Təşəkkür edirəm. Xoş gəlmişsiniz verilişimizə. Çok. Əziz tamaşaçılar, xatırladım ki, verilişimizdə auditoriyada iştirak eləyir. Ərazi üzrə təhsil, o cümlədən məktəbə qədər təhsil müəssisələrinin və səhiyyə müəssisəsinin əməkdaşları iştirak edirlər və ümidvaram ki, mövzu üzrə ətraflı diskussiyalarda, auditoriyada yaxından iştirak edəcək və o cümlədən ictimaiyyəti maraqlandıran suallara cavab tapmağa çalışacağıq. Və xatırladım ki, ilk öncə biz suallara keçməzdən əvvəl artıq bu mövzunun demək olar ki, bütün dünya gündəmində çox vacib bir mərhələ yaşadığını xatırlatmaq istərdim. Belə ki, hal-hazırda həm Avropanın, həm Asiyanın ən aparıcı mətbuat orqanlarının səhifəsində birinci olaraq ən böyük təşviş doğurucu məhz koronavirus təhlükəsi ilə bağlı məlumatlar gedir. Bu virus yenidirmi və yaxud da vaxtı ilə olub və yaxud da sönmüş bir epidemiyadımı? Bununla bağlı virusun yaranma səbəbləri ilə əlaqədar məlumat verməsi üçün ekspertlərimizə müraciət edirəm. İlk öncə ekspertlərdən xahiş edərdim, virusun yaranması, bu virusun yeni və yaxud da köhnə olması ilə bağlı tamaşaçılarımıza məlumat verərdiniz. Tofiq həkim, buyurun. Demək, 2019-cu ilin dekabr ayında Çinin Wuhan şəhərində naməlum etiologiyası olan pnevmoniya xəstəliyi aşkar olunmuş və 2020-ci ilin yanvar ayından bu xəstədə alovlanma baş vermişdir. Və Dünya Səhiyyə Təşkilatı məlumat vermişdir ki, bu xəstəliyin törədicisi yeni 2019-cu il koronavirusdur. Şərt adı 2019 COVID adlanır. Və bu virus haqqında məlumat verin. Bu koronavirus nəhəng koronaviruslar ailəsinin bir üzvüdür. Bu 1960-cı illərdən məlumdur, yəni yeni deyil. İndiyə qədər bunun 51 növü var. Bunun cəmi xəstəlik törədən 6-sı vardı. Yəni hamıya ermə də məlumdur və bu sonuncu 7-ci virusdur. Və belə ölçüdə nəhəngdir. Hardasa 16-32 kilo bal deyirlər. Və bu maskana keçməni əlaqədar bunun ölçüsü də maraqlıdır. Və bu virus indiyə qədər yaddaşlarda qalan bir sıra xəstəlik törətmişdir. Haradasa 2003-cü ildə yaxın ki, əhalinin yadındadır bu SARS xəstəliyi, bu pişikdən keçmişdir.
Sonra 4 tane ayrı ayrı quş gripi, donuz gripi, sonra sonuncu ebola xəstəliyini törədən grip və nəhayət bu xəstəlik. Və bu xəstəliyə görə də Ümumdünya Səhiyyə Təşkilatı fövqədə hal, dünya əhəmiyyəti daşıyan fövqədə hal elan eləmişdir. Yəni pandemik hal yox, fövqədə hal eləmişdir və bütün dövlətlər bu Beynəlxalq Səhiyyə Təşkilatına daxil olan bütün dövlətlərin boynuna müəyyən öhdəlik götürmüşdür. Bu virusun xasiyyətləri haqqında, xasiyyətləri haqqında növbəti... Təşəkkür edirik. Əslində, zənnimcə, epidemiya bir ölkə daxilində yayılan təhlükəli xəstəlik, əgər o ölkənin hüdudlarından kənara çıxırsa və qlobal xarakteri daşıyırsa, bu artıq pandemiya xarakteri daşıyır və buna görə də virus təhlükəsi təkcə bir ölkədə deyil, bütün dünyanı maraqlandırır və hal-hazırda demək olar ki, bu virusun müalicəsi və etimologiyası, belə deyək ki, nədən yarandığı, səbəbləri aydın olmadığına görə müəyyən dərəcədə bunun qarşısının alınması üçün ilk növbədə ilkin gigiyenik tələblərə əməl olunması əhali arasında şərt kimi qoyulur. Məhəmməd həkim, siz nə deyərdiniz epidemiya ilə və bunun əlamətləri ilə bağlı fikirlərinizi qısa şəkildə tamaşaçılarımıza çatdırınız, Əhməd Əhməd? Virus haqqında Tofiq həkim qeyd elədi. Bəli, virus bir neçə növü var və hal-hazırda da Kitaydan başlayaraq yayılır. Birinci növədə elə çox qorxmaq da lazımdır. Adi qrip virusu kimi bir virusdur. Bunun da yaşama müddəti 2-9 gün arasında bu virusun yaşama müddətidir. Epidemiologiyasında da əsas insandan insana hava damcı yoluyla, qida məhsulları yoluyla yoluxa bilər. Birinci növbədə profilaktada belə qeyd olunur ki, insanlar xarici mühitdə olduqda, müəyyən əşyalara toxunduqdan sonra evə gələndə birinci növbədə əllərini 20 saniyə ərzində axar suda yumalıdırlar. İkinci, xəstə insan görür ki, xəstə insanla təmasdan qaçmalıdırlar. Üçüncü, qida məhsullarını, yeyilən qida məhsulları yaxşı emal olunmalıdır, pişirilməlidir. Dördüncü, evlərin dezinfeksiya məsələsi. Məsələn, adi bir, sadə bir şeydir. Evi siləndə suya bir xörək qaşığı qədərində xlor tökmək, yəni bu xəstəliyi qorunma yolları, profilaktikası üçün ən, həm sadədir, həm ucuzdur. Bundan əlavə, iri başqa dövlətlərdə xəstəlikdən qorunmaq üçün ventilyasiya qurğularına xüsusi cihazlar yerləşdirilir. Onlar ozonator adlanır. Ozon qazı bildiyimiz kimi bütün virusları, mikrobakteriyaları, bütün xəstəlikləri, törədicilərini məhv etməyə qadirdir. Və onun dozası, alicə dozanın təyin eləmək üçün həmin qaz, havada o qazın iyi gəlirsə, deməli o qazın təsiri var. Bundan istifadə eləmək olar. Ozonator elə bahalı da deyil, 15 dollar qədərindədir. Yəni, bundan istifadə eləməklə pandemiyaların qarşısını almaq olar. Məsələn, metrolarda, metro stansiyalarında, müəyyən klublarda, idarələrdə bu cihazdan istifadə eləmək, yəni pandemiyaların, xəstəliyin yoluxmasının qarşısını almaq olar. Əhalinin sıx toplaşdığı yerlərində. Bəli, əsasən hava ventilyasiya qurğularına yerləşdirilir. Rusiyada, başqa ölkələrdə bundan istifadə olunur. Aeroportlarda yəni bundan istifadə etmək olar. Bundan əlavə də xəstəlik adi qrip kimi keçir və xəstəliyin klinikası iki tipdə gedir. Birinci, ağır formalı koronavirus yoluxmuş xəstənin klinikası ağır forma, ikinci yüngül formada olur. Yəni yüngül forma adi qrip kimi keçir, heç bilinmir. Əlamətləri də birinci növbədə qızdırmadır, öskürək və boğulma əlamətləridir. Bunu da Amerika alimləri müəyyən eləmişdilər ki, koronavirus ilk növbədə ağciyərlərdə qədəhə bənzər hüceyrələri birinci zədələyir və ondan sonra kifrikli əzələlərə keçir. Qədəhə bənzər hüceyrələri zədələyən zaman ağciyər toxuması get-gedə fibrozlaşır, oksigenlə, bədənin oksigenlə təmin olunması zəifləyir. Virusun burada adından da məlumdur ki, korona. Korona taz deməkdir. O virusun özünün quruluşu ilə formadadır ki, taz kimi çıxıntıları var. Həmin çıxıntılar hüceyrəyə yapışır və hüceyrənin örtük qatını deşir və onun tərkibinə ifraz elədiyi həmin RNK
həmin hüceyrənin normal funksiyasını pozur və hüceyrənin yoluxmasına səbəb olur. Bunların da qarşısında ümumiyyətlə hal-hazırda xəstəlik müalicə metodları üstündə bütün dünya alimləri çalışırlar. Çinin özündə 60 milyona qədər ağır formalı koronavirus xəstələri müalicə olunmuşdur. Xəstəliyin birinci növbədə xəstələr, immuniteti zəif olan xəstələr, qocalar, ağciyər xəstəlikləri, kroniki xəstəlik olan insanlar bu xəstəlikdən birinci növbədə qorunmalıdırlar. Təşəkkür edirik ətraflı məlumatınıza görə. Nurəddin Həkim, son dövrdə bu təhlükə ilə bağlı ölkəmizin səhiyyə sistemində, xüsusilə yenilənmiş tibbi, icbari tibbi sığorta sistemində hansı önləyici tədbirlər nəzərdə tutulur və indiyənə qədər görmüşsünüz bununla bağlı? Zəhmət olmasa. Təbii ki, həmkarlarımız danışdı, həm virus haqqında məlumat verdilər, onun klinikası haqqında müəyyən məlumatlar verildi. Elə əhaliyə çatdırılacaq qədər məlumatdır. Ancaq təbii ki, biz xəstəxana olaraq, rayon mərkəzi xəstəxanası olaraq bununla bağlı daha ciddi tədbirlər görülür. Demək olar ki, hər gün xəstəxanada bu mövzuda həm əhali, müayinəyə gələn əhali arasında, həm tibb işçiləri arasında çox ciddi söhbətlər aparılır. Və təbii ki, ilk növbədə deyərdim ki, hər kəs özünün fərdi mühafizəsini qurmağı bacarmalıdır. Fərdi mühafizə, şəxsi mühafizədən nədən ibarətdir? Yəni, şübhəli xəstə varsa bir qədər ondan kənarda dayanmaq lazımdır. Bu söhbətlər 1 metra, 2 metra qədər məsafədə dayanıb, yəni o, bəyək doktor dedi, hava damcı infeksiyasıdır. Yaxın dayanıla bilərsə, dayanılırsa, hava damcı danışıq zamanı o hava damcı yolu ilə qarşı tərəfə yoluxa bilər. Çox, bununla bağlı xəstəxanada dediyim kimi çox ciddi işlər görülmüşdür. Artıq rayon mərkəzi xəstəxanasının yoluxucu xəstəliklər şöbəsində xüsusi bokslar yaradılmışdır, palatalar yaradılmışdır. Həm uşaqlar üçün, həm qadınlar üçün, həm kişilər üçün, böyüklər üçün palatalar yaradılmışdır. Əgər şübhəli bir xəstəyə rast gələr isə, bir mənalı olaraq, həmin xəstəxananın infeksiyonisti, yəni yoluxucu xəstəliklər həkiminə göndərilir, onun tərəfindən müayinə olunur və şübhə varsa, karantin olaraq həmin xəstəxanada bokslarda yerləşdirilir. Şükürlər olsun ki, bugünə qədər elə bir belə ciddi koronavirus şübhəli xəstəyə rast gəlməmişik. Ancaq onu da demək istəyərdim ki, 4 nəfər bu müddət ərzində bizim Yevlax sakini o infeksiyanın, virusun alovlanan dövründə İranda olublar. Bəli. İkisi Məşəd ziyarətində olub, ikisi Qum şəhərində. Və onlar gəliblər və hal-hazırda biz onları ev şəraitində karantində saxlayırıq. Gündəlik müşahidəsi tibb işçiləri tərəfindən aparılır. Yəni, müşahidə tapşırılıb ki, evdən kənara çıxmasınlar. 14 gün müddətində. Aha. Onun karantin müddətidir, saxlanma müddətidir. Və gündəlik 2 saatdan bir deyilən bir temperaturlar yoxlanılır. Və bugünə qədər hələ onların heç birində belə bir narahatçılıq yoxdur. Yenə təkrarlayım, İrandan gəlmək o demək deyil ki, xəstələnə bilər falan, belə yox. Sadəcə saxlanılır, karantində saxlanılır ki, ola bilər bir narahatçılıq olarsa, biz təbii ki, onda ardıcıl olaraq o etapları görəcəyik. Yəni, xəstə yerləşdirir, şübhə olarsa yerləşdirilir və gigiyena və epidemiologiya mərkəzində məlumat verilir və ardıcıl olaraq biz işlərimizi o yazdan protokola uyğun olaraq aparırıq. Təşəkkür edirik. Məsələn, İraq olsun, deyək ki, hansısa bir xəstə əlamətləri ilə rast gəldi. Bu zaman hansı tədbirləri görmək üçün imkanlar var mı sizdə xəstəxanada? Biz tapşırmışıq, elə bir xəstəyə şübhəlilik yaranarsa, bu auditoriyada bizim sahə həkimlərdə, ailə sağlamlıq mərkəzinin tibb işçiləri həkimlərdə oturulub. Hər gün İstər kənd, istər şəhər, bütün əhali həyətyanı gəzinti deyilən bir belə bir qayda var, müayinə qaydası. Həyətyanı gəzinti aparılır, şübhəli xəstələrin temperaturası yoxlanılır. Belə şübhəli xəstə varsa, ola bilər pediatrın, uşaq həkiminin qəbulunda olar, ola bilər terapevtin, ola bilər kardiologun, cərrahın və digər göz həkiminin gəlib qəbulundadır. Belə şübhəli xəstə biz şübhələnirsə, onda dərhal həkim infeksiyonistə müraciət olunur. Həkim infeksiyonist tərəfindən müayinə olunur. Adi virussa, yəni koronavirusda şübhə yoxsa, öz məsləhətlər verilir. Yox, koronavirusda şübhə varsa, həmin dediyim bokslarda yerləşdirilir.
ve bundan sonra biz ardıcıl işlerimizi görürüz. Yani rayon gigiyeni ve epidemiyoloji merkezine məlumat verir. Sonra onun materialları götürülür muayene için ve ardıcılık belə mexanizm. Bizimki esas odur ki, şübhəlendik, karantin şeklinde boxlarda saxlayaq. Teşekkür ederiz. Ve hatırladım ki, aziz tamaşaçılar, aslında epidemiya tehlikesi yeni değil, zaman zaman tarix boyu minlerle can alıbdır. Hatta 1918-ci ildə yayılmış bir epidemiya ilə bağlı məlumatlar son vaxtlar daha çox mətbuat səhifələrində verilibdir. Ötən əsrin əvvəllərində də Amerika Birləşmiş Ştatlarında bu böyük bir epidemiya o qədər təhlükəli bir həddə çatmışdı ki, yazılır ki, morqlarda, yəni ölüxanalarda hətta yer tapılmırdı. İnsanlar kütləvi şəkildə dəfn edilirdi. Bu məlumatların verməkdə məqsədimiz əhalini qorxutmaq deyil. Lakin belə bir atalar misalı var, deyir, ehtiyatlı igidin anası ağlar qalmaz. Bununla yanaşı, yəni qızıl orta hədd deyilən bir hədd var. İnsan nə həddən artıq etinasız yaraşmamalıdır, nə də panika şəraitinə düşməməlidir. Bugün dediyim kimi bizim auditoriyada müxtəlif peşə sahibləri, əsasən təhsil, səhiyyə işçiləri əyləşiblər və bilirik ki, əhalinin böyük əksəriyyətinin, yəni kütləvi şəkildə fəaliyyət göstərdiyi iş yerlərindən sayılan səhiyyə və təhsil müəssisələrində Azərbaycanda kütləvi şəkildə virus təhlükəsi qorxusu var. Bu sadəcə önləyici tədbirlərdir. Yəni, bu məsələdə müəyyən bir dövr keçdikdən sonra artıq bu məsələ tam həllini tapdıqdan sonra yəqin ki, bu təhlükə də aradan qalxacaqdır. Mən auditoriyaya müraciət edirəm. Sərdar Məmmədov, bu günlərin Arandan Kəpəzə televiziya verilişi çox gözəl bir təşəbbüs irəli sürübdür. Əhalinin, eləcə də təhsil işçilərinin, səhiyyə işçilərindən birgə ekspertlərinin köməkliyi ilə burada müzakirələr aparır. Lakin bilmədiyimiz məsələləri doğrudan da icbari tibbi suğortanın yerli agentinin nümayəndələrinə əlaqə saxlayıb telefonla öyrənirik bilmədiklərimizi. Çox vacib məsələlərdir. Lakin əhalinin burada panikası əhəmiyyət kəsb eləmir. Öyrənmək lazımdır, hər şey bilmək. Ən əsas xüsusilə gigiyenik qaydalara. İnsan təmiz olmalıdır, yunmalıdır, spirtlənməlidir. Müəyyən məsələlər ki var, qidalanmaq, eləcə də rejimlərə müxtəlif. İndi biz televiziyada baxırıq, Respublika televiziyasında. Uşaqlara biz valideynlərlə söhbət elə qururuq ki, əhalinin sıx olan yerlərinə doğrudan da çox kütləvi şəkildə getmək lazım deyil. Və açıq havada, təmiz havada, müəyyən yerlərdə gəzintilər, kiçik gəzintilər ola bilər. Xüsusilə, mən bir şeyi xatırlatmaq istəyirəm ki, gənclər, uşaqlar, bu dəqiqə informasiya əsridir. Kompüterlərə bu arada neçə gün evdə olacaqlarsa çox meyl eləməsinlər. Bu da bir bəlalı. Kitab oxusunlar, bilmədiklərini yada salsınlar. Kompüterlə oynamaq da dəhşətli saatlarını, vaxtlarını aparmaq da doğrudan da çətin məsələdir. Təşəkkür edirik. Sağ olsunlar. Çox sağ olun. Əslində çox düzgün vurğuluyursunuz. Bir dəfə sual verilmişdi ki, əşyaların içərisində ən çirkli haradır? Dedilər ki, kompüterin klaviaturası. Yəni, ora təmizlənmir, daim orada uşaq və yaxud da böyük istifadə edir və bundan təbii ki, virus təhlükəsi törəyə bilər. Növbəti suala keçmək istəyərdim. Əslində, yoluxma riskini, koronavirusa yoluxma riskini aradan qaldırmaq üçün hansı tədbirlər həyata keçirilməlidir? Bununla bağlı ekspertlərimiz kifayət qədər ətraflı məlumat verdilər. Mən istərdim ki, pandemiya təhlükəsinin önlənməsi ilə bağlı, yəni preventiv tədbirlərin həyata keçirilməsinin önəminə diqqət yetirək. Belə ki, bilirsiniz ki, artıq bir sıra ölkələrdə aviareyslər təxirə salınıbdır, sərhədlər bağlanır ölkələr arasında. Təəssüf ki, əvvəlcə Asiyadan, Çindən başlayan bu virus artıq Cənubi Qafqaza da gəlib çatıb, xüsusilə Çindən sonra daha çox, belə deyək, geniş yayılmış ərazi, İran ərazisidir. Bilirsiniz ki, Azərbaycan Respublikasının da ən böyük, yəni ən uzun sərhəddi məhz İranlandır. Buna görə də artıq önləyici tədbirlər alınmağa başlanılmışdır və istərdim aydınlıq gətirək. İnsan həyatı üçün təhlükəli olan bu virusun insandan insana
əşyalardan keçə bilərmi? Çünki bilirsiniz ki, bu günləri həm sənaye məhsulları, həm ərzaq məhsulları sahəsində Çin dünyanın aparıcı iqtisadiyyatına malik olan bir ölkələrdəndir və bir çox insanlar bilməməzlikdənmi və ya nədənsə təşvişə düşürlər ki, Çin malları var, keçirilir, gəlir, hətta tutaq ki, internet vasitəsindən sifariş verilir. Bu infeksiya təhlükəsini artıra bilərmi? Bununla bağlı, buyurun Tofiq həkim. Bu xəstəliyin qarşısının almasını önləməsi üçün bir dövlət tərəfindən tədbirlər var, bir də vətəndaşlar tərəfindən tədbirlər var, yəni özümüz tərəfindən tədbirlər var. Öncə qeyd edeyim ki, bu xəstəliyin hələlik peyvəndə tapılmayıb. Bu nöqtəyi nəzərdən biraz təhlükəliliyi görünür və eyni zamanda xəstəliyi müalicə etmək üçün konkret antibiotik də yoxdur. Və bu nöqtəyi nəzərdən əhali özü bu gigiyenik tələblərə riayət eləsə asanlıqla bu xəstəlikdən qurtula bilər. Yəni dünya Səhiyyə Təşkilatı 5 dənə qızıl qayda verifdir və bütün dövlətlərə də bunu tövsiyə edifdir. Tövsiyə xarakterist danışır. Bu vətəndaşlara düşən tələb. Bunu birinci əlləri savunla yumaq və spirtlə yumaq. Deyirsiz, hər gün mütəmadi. Yəni toxunduqda, kiminləsə görüşdükdə, evə girdikdə, evdən çıxdıqda toxunmaq olar. Bunun da kökündə nə durur? Bu virus həssas virusdur. Demək, xarici mühitdə 2 saatdan 10 günə qədər qalır. Yəni toxunduğun yerdə əliyə dəyə bilər bu nöqtəyə nəzərdən. Yəni birinci əlləri savunla və spirtlə yumaq. İkinci öskürərkən əllə ağzı tənziblə və yaxud qollarından tutmaq. Bunun da əhəmiyyəti var. Yəni öskürər bu virusun davamsız virusdur. Hardasa 1 metrə məsafəyə qədər qavağa gedir. Yəni 2 metr məsafədən duyanı öskürən adamın yönünü arxasına çevirsən və yaxud da əli tutsan, demək yoluxma ehtimalı yoxdur. Yəni o qədər də qorxulu deyil. Üçüncü qrupə şübhəli olan adamdan kənar durmaq. Sadə bir şeydir. Qripdir, kənar durmaq. Dördüncü ancaq ət və yumurta məhsulunu tam bişməmiş yeməmək. Və nəhayət 5-ci qoruyucu vasitə olmadan ev və vəhşi heyvanlara toxunmamaq. Qurtardı bu 5 dənə. Və burada mən yağın ki, hiss elədiniz maskanın rolunu demədim. Maskanın da rolu böyükdür, çox böyükdür. Ancaq bu ekspertlər, mütəxəssislər hesab edir ki, maskanı daha çox bu xəstələrlə kontaktda olan tipçiləri istifadə etməlidir. Yəni qoruyucu geyimlədir. Əhali arasında maskanın rolu böyük olsa da, ancaq mütəmadi olaraq bu maskadan istifadə edən adam harada demək bu virus maskaya təmas edəndə istər-istəməz ağzından nəmlənir və sən bu maskanı dəyişmək, çıxartmaq, yeni dəyişmək istəyəndə yəni qrupun mənbəyi sadəcə əldən ağızdan ələ gəlir. Yəni bu nöqtəyə nəzərən yenə deyirəm, rolunu belə əsməmək şərtilə, yəni 5 qaydanın içində yoxdur. Bu dövlət bu əhali tərəfindən alınacaq tədbirlərdir və bu tədbirlərin eləsən demək 100% bu xəstəlikdən kənarda qalsan. Yəni elə bir mürəkkəb tədbir deyil. Və dövlət tərəfindən olan tədbirlər. Sanki baxırsan heç bir tədbir yoxdur, lakin buna baxmayaraq Azərbaycan Respublikası prezidentinin tapşırığı ilə baş nazirinin yanında 30 yanvarda müşavirə keçirilmişdir aidiyyət orqanlarının rəhbərliyi ilə. Və bu müşavirədə Azərbaycanda bu koronavirusun məhdudlaşdırılması haqqında baş fəaliyyət planı imzalanmışdır 35 saylı qərarla. Və sağ olsun, ilk tədbir təhsil nazirindən gəldi. Təhsil nazirinin aparış rəhbərindən bizə daxil olan məlumata görə artıq bütün təhsil nazirinin məktəblərində müvafiq şərait yaradılmış və hazırda bizim idarə tərəfindən dezinfeksiya aparılır. Keçən həftə şənbə günü aparılıb, bu gün də təkrar dezinfeksiya aparılır bütün məktəblərdə, məktəbə qədər məsələlərdə, bağçalarda. Və nəhayət ölkəyə gələn adamlar bayaq həkimimiz dedi, karantin altına almaq. Bu tədbirin bizdə çox gözəl həyata keçirildi. Yəni bildiyimizə görə karantin tədbirləri o qədər də effektiv deyil. Bunun xəstəliyin inkubasiyası dövrü 7-14 gündür. Yəni bu qızdırma əlaməti 7 gündən sonra verir. Ola bilər sərhəddən keçən adamın 7 gündən əvvəl olar, 3-cü, 4-cü gün və bunda əlamətləri hiss eləmərsən və bunu əhali içərisində baxarsan. Ən yaxşı hal İranla sərhəd bağlanıldı və bu çox gözəl önləyici bir tədbir oldu. Bu da tədbirlərimizdən biri və nəhayət Səhiyyə Nazirliyi də 3 nömrəli əmr imzalamışdır. Əmrdə yəni əmr bütün tip məsələləri üçün qanun məcburi, sığorta agentliyi üçün isə tövsiyə xarakteri daşıyır.
Teşekkür ederim. Bəs daha ətraflı, belə deyək də, təbii ki, kütləvi tədbirlər müəyyən dərəcədə əhalinin kütləvi toplaşdığı yerlərdə bu virusdan qorunmaq üçün qabaqlayıcı, önləyici tədbirlər həyata keçirilməlidir. Və bununla bağlı, belə deyək ki, əslində, ümumi gigiyena, bir də fərdi gigiyena qaydalarına ciddi əməl olunmalıdır. Nurəddin Həkim, əgər belə deyək, dərman vasitələrlə müalicəsi yoxdursa bunun və bunu digər xəstəliklərdən necə ayırmaq olar? Məsələn, qızdırma deyək ki, törədir də. Qızdırma törədən təkcə korona, elə hər qızdırma törəndikdə bunu koronavirus hesab eləmək olar mı? Ola bilər ki, təbii, digər xəstəlik, məsələn, körpə uşaqlar var, müəyyən tutaq ki, yüngülvari hansısa bir infeksiya olur və bunu necə müəyyən eləmək olur? Buyurun. Bəyək daha çıxışımda dedim. Təbii ki, hər temperaturalı xəstəyə biz koronavirus şübhəsinə yanaşmırıq. Ancaq ehtiyatda da saxlayırıq. Bunu deyək ki, elə temperaturası var, koronavirusdan şübhələmirik. Bu xəstələr müşahidədə saxlanılır. Həkim nəzarətində ev xəstələri, ev sahə işçiləri tərəfindən, ailə işçiləri, sağlam mərkəzi işçiləri tərəfindən nəzarətdə saxlanılır. Və onun klinikası var da formalaşa bilir. Və bununla bağlı bizə dərman paketi var, düzdür. Tövfiq həkim dedi ki, spesifik dərmanlar yoxdur. Yəni, virusa onu da bilirik ki, adi qripə də antibiotik, ona qarşı bir antibiotik dərman yoxdur. Ümumi möhkəmləndirici dərmanlar var, ümumi dərman paketi var. O dərman paketi bizə hazır vəziyyətdə saxlanılır ki, yəni, biz o işi görənə qədər, o tədbirləri görənə qədər həmin dərman vasitələrinin ümumi müqamətinin artırıcılarıdır, tənəffüs sisteminin möhkəmləndirilməsidir. Yəni, digər fəsadların yarana bilməməsi üçün, əmələ gəlməməsi üçün ona qarşı profilaktik müalicə deyilən bir tədbirlər aparırıq. Yenə təkrar edirəm, bunun üçün xəstəxanamızda palatalar, bokslar yaradılıbdır. Bugünə qədər şübhəli xəstə daxil olmayıbdır. Və yoldaşlar da deyirdi, ən yaxşısı xəstələnməkdə, o bir deyim var bizdə, qızıl qayda deyirik ki, yəni xəstəliyi müalicə etməkdən xəstələnmənin qarşısını almaq daha rahatdır. Yəni, asandı onun üçün, həm də. Daha asandı, daha yaxşıdır. Onun üçün fərdi gigiyenik qaydalara, qorunmalara mütləq rəayət eləmək lazımdır, 5 qayda sayıldı. Və bunu da deyək ki, yəqin, onsa hamı mətbuatdan bunu izləyir, çox geniş şəkildə dövlət, bütün proqramlarda, dövlət qeyri proqramların hamısında bu mövzuya çox geniş yer verilibdir. Və mütləq ki, o ilıq sulardan istifadə olunmalıdır ki, infeksiya əgər düşübsə, bu infeksiyanın qalmaması üçün, tənəffüs yoluna getmək üçün, qida bu həzm sisteminə getmək üçün 15-20 dəqiqədən beri imkan daxilində ilınmış sulardan istifadə etmək lazımdır. Belə, bədən müqavimətini yaxşı saxlamaq, kontakta maksimum girməmək. İndi artıq bir neçə dövlətlərdə, mən internetdə hamımız deyirik, o ümumi tədbirləri, hətta bu 8 mart bayramından bağlı tədbirlər də bəzi ölkələrdə təxirə salınıbdır. Toylar təxirə salınıbdır. Yəqin fikir verdiniz, axşam kanallarda Bakı şəhərində olan toyların müəyyən qədər təxirə salınması. Bəli. Ümumi tədbirlərdən yayınmaq lazımdır. Əhali, ümumi ki, övladları ümumi yerlərə buraxmaq lazım deyil. Yaşı obyektlərinə buraxmaq lazım deyil. Maksimum bu dövrü qorunmaq lazımdır. Çox qısa bir dövrdür. İnşallah ki, havalar istiləşir, temperatura gəldi yaz ayları, bu marta qədər hesab eləm ki, bizim böyük ehtiyatlılığımız mart ayı ərzində ola bilər. Temperatura gəldi 25-26 dərəcə, artıq həmin viruslar öz virulentliyini itirirlər. Heç bir xəstəlik yaratma təhlükəsi olmur viruslarda. Təşəkkür edirik ətraflı məlumata görə. Əziz tamaşaçılar, xatırladım ki, koronavirusla bağlı həm ölkə mətbuatında, həm də dünya mətbuatında çox geniş araşdırma məqalələr verilir, araşdırma ekspertlərin fikirləri dinlənilir və bu virusun təhlükəliliyi həm də ondadır ki, qlobal xarakter daşıması və hətta Avropa qitənin, Amerika qitəsinə qədər gedib çıxıbdır. Və bununla bağlı hətta son məlumatlara görə həm Amerika Birləşmiş Ştatlarının özündə hətta Argentinada da demək İtaliyada olmuş bir nəfər vasitəsilə demək virus çatıbdır həmin yerə.
Və təbii ki, əhalini narahat eləyən bu məsələ birinci növbədə sanitar-gigiyenik qaydalara əməl etməklə bağlıdır. Auditoriyadan yəni, istəyərdim, təhsil müəssisəsinin əməkdaşları öz fikrini bildirdi. Daha sonra sualı olan və fikri olan varsa, buyurun, buyurun, özünüzü təqdim edin, fikrinizi bildirin. Ümidvar Mamedov. Buyurun. Bildiyiniz kimi, ölkəmizin əsas koronavirus gündəmdə duran məsələdir. Bununla bağlı Təhsil Nazirliyi tərəfindən qərargah yaradılmışdı. Eyni zamanda Yevlax Şəhər Təhsil Şöbəsində də qərargah öz fəaliyyətini də göstərir. Və Yevlax Şəhər Təhsil Şöbəsi üzrə 57 min təhsil müəssisəsi, 2 məktəbdən kənar təhsil müəssisəsi vardır. Təhsil Nazirliyinin və Gigiyena Epidemiologiya Mərkəzinin birgə əməkdaşlığı ilə 31 min təhsil müəssisəsi dezinfeksiya olunmuşdur və bu işlər davam etdirilir. Qeyd edim ki, mart ayının 3-də Təhsil Nazirliyi tərəfindən tövsiyələr tərtib olunubdur. Xahiş edərdim, bütün valideynlər də yəni, bu tövsiyələrlə tanış olardı, çünki burada vacib məqamlar vardı. O tövsiyələr yayılır mı? Məsələn, bəl, biz, məsuliyyət buna birbaşa məsul olan orqanlar tərəfindən, əhali arasında yayılsa, buklet formasında və yaxud da informasiya bülüteyni formasında yayılsa daha yaxşı. Bu tövsiyələrlə bağlı Yevlax Şəhər Təhsil Şöbəsinin saytında da yerləşdirmişik tövsiyələri. Eyni zamanda bütün məktəb direktorlarına, bütün məktəb müəllimlərinə yəni, bu məlumatları göndərmişik. Valideynlər də yəni, maraqlansalar daha yaxşı olar. Yəni, xahiş edərdik ki, bu tövsiyələrlə tanış olsunlar. Təşəkkür edirik. Bununla bağlı ekspertlərin fikri maraqlı olardı. Əslində, marifləndirmə işi ən vacib, yəni birinci həyata keçiriləsi bir işdir. İnsanlar, xüsusilə ailələrdə, uşaqları tənbəl örgədirlər də, belə açıq deyək. Xüsusilə, məsələn, bəzi ailələrdə hətta uşaq o qədər qayğı ilə əhatə olunur ki, yerindən duranda yerini yığmağı belə qoymurlar ki, uşaq buna vərdiş eləsin. Yəni, valideyn güya uşağı çox istəyir, yəni güya uşağın qayğısına qalır, əslində bu uşağı tənbəl örgədir. Gigiyena qaydalarına əməl etmək sahəsində, əslində sanitariya gigiyena əməl etmək sahəsində ictimaiyyətlə yanaşı daha çox məsuliyyət ailələrin üzərinə, ailələrin çiyninə düşür. Bax, bu baxımdan, yəni uşağı qoçaq öyrətmək, bu gigiyenik qaydalara daha, belə deyək, operativ, daha tez reaksiya verməsi, bunu bir vərdişə çevirməsi üçün daha hansı addımlar atmaq lazımdır? Buyurun. Biz öz idarəmiz olaraq kütləvi informasiya vasitələrində mütəmadi çıxışlar edirik. Kür qəzetində iki dəfə bizim ardıcıl məqaləmiz çıxıb, birini də təqdim eləmişik və bizim əməkdaşlarımız var, idarənin əməkdaşları. Məktəbə qədər və təhsil məsələlərində müəllimlərlə, uşaqlarla görüşürlər, çıxış edirlər, bunun yollarını göstərirlər. Daha doğrusu, əhalinin sıx məskunlaşdığı yerdə. Və iri məsələlər var Yevlaxda, orada əməkdaşlarımız gedib çıxış edirlər, orada söhbət edirlər, funksiyalarını izah edirlər filan. Yəni, əlimizdə olan bütün vasitələrdən tam istifadə edirik. Və onu da bildirim ki, bu xəstəliyin diaqnozu qoymaq üçün ölkədə laboratoriya var, ancaq dövlət tibb müəssisələrində tez üsulla yoxlanıla bilər və Bakı demək kəskin yoluxucu xəstəliklərə nəzarət idarəsi var, tanel hinə stansiya deyirlər. Oranın dəqiq laboratoriya analizinin nəticəsi veriləndən sonra bu xəstəlik qeydə alınır. Amma üzr istəyirəm, mətbuatda da rast gəldik, son məlumatlardandır. Və deyilmiş ki, hər tip müəssisəsi, yəni xüsusilə özəl müəssisələr verə bilməz ki, bu müəyyən eləyə bilməz bu koronavirusu və yaxud. Digər idarələr də verə bilməz, tip müəssisələr, rayon tip müəssisələri verə bilməz. Yəni, ancaq oranın təhsil, çünki bu işə, səhiyyə dövlət tərəfindən 10 milyon yardım ayrılmış və həmin müasir aparatura, müasir testlər qəbul olunmuş və orada 100% dəqiqliklə diaqnoz qoyulur. Biz materialları xəstələrdən götürülür, material şübhəli xəstə varsa götürülür və həmin deyilən laboratoriyaya biz göndəririk də. Bizdə ümumi laboratoriyalardır. Yəni o xəstələrin təsdiqi orada öz əksini tapa bilər. Yəni bizim laboratoriyaların özəl belə yerlərə getmək, müraciət etmək qətiyyən o yanlışlığa gətirib çıxa bilər. O bir provokasiya, bir əhalini təşvişə sala bilər. Yoxdur, ancaq bunun üçün Bəyatov mənim dedi, Bakı şəhərində Tağın əleyhinə stansiya var da, onun laboratoriyasında bu xəstəliklər öz təsdiqini tapa bilər. Biz şübhələndiyimiz xəstələrdən müayinə materiallarını götürürük də, xüsusi qayda, tapışırmış, təlimə uyğun qayda həmin laboratoriyalara göndəririk. Bakıya.
Bəli. Mərkəzə Bakı. Göndərməliyik daha doğrusu. Əslində bəli, buyurun. Bizim ölkədə sığortaya keçməyən demək tip dövlət tip məsələləri üçün bizim tövsiyələrimiz məcbur idi. Ancaq sığorta tip idarələrində tövsiyə xarakterli olur. Çox mən bu gün minnətdarlıq bildirirəm ki, Şahsın Nurəddin müəllimə bizim tövsiyə xarakterli daşdığımız bu tədbirlə çox ciddi riayət edirlər. Demək olar ki, xəstəxana Mərkəzi Şəhər Xəstəxanası publik hüquqi şəxs çox gözəl güclənmiş iş rejimində işləyir. Elə mənə də tapşırdılar. Təşəkkürümü bildirim. Çox sağ olun. Çox sağ olun. Elə bu gündən mən də GEM-ə öz minnətdarlığımı bildirirəm ki, yəni bizim əlaqələrimiz gündəlikdir. Tədbirlərimiz də birdir. Təbii ki, GEM, Gigiyena və Ehtiyat Mərkəzi rayon mərkəzi xəstəxanası ayrılmazdır. Bunlar vəhdət təşkil edirlər. Və əlaqəli işləyir. Artıq bu günlərdə təhsil müəssisələrində başlamışlar. İndi səhiyyə müəssisələrində həm dezinfeksiya işlərini aparırlar. Və o elan elədi, o Kür qəzetində elan verilməsi və bugün çox sağ olun ki, siz belə bir auditoriyada bu məsələnin qoyulması və əhalini məlumatlandırılma. Və burada çox istəyərdim ki, mən bizim Ailə Sağlamı Mərkəzinin həkimləri tibb işlərdə otururlar. Onlar ərazidə, sahələrdə nə işlər görürlər, öz dillərindən eşitsəydi daha yaxşı olardı. Çox yaxşı, çox yaxşı. Təşəkkür edirik. Həkimlərimiz var burada, tibb bacılarımız var. Və təbii ki, görülən tədbirlərlə bağlı əhalinin məlumatlandırılması əhəmiyyət daşıyır. Buyurun, özünüzü təqdim edin. Mən Yevlax şəhərin Ailə Sağlamlıq Mərkəzinin ailə həkimi terapevt Rızayeva Ayşən. Əslində, Nurəddin doktor bayaq çox gözəl vurğuladı ki, ən gözəl müalicə profilaktikadır. Və bunun üçün həm gigiyenik şəraitə riayət etmək lazımdır, həm də ki, düzgün qidalanmaq lazımdır, immuniteti qaldırmaq lazımdır. Onun üçün biz nəyə edirik? Əsasən C vitamini tərkibli qidalarımıza üstünlük veririk. Bu meyvə tərəvəzlərdə bilirik ki, çox gözəl bilirik ki, portağaldır, bibərdir, onların tərkibində C vitamini var. Biz onları uşaqlarımıza da özümüzdə yeməliyik və əslində maskaya gəlmək istəyirəm. Maskanı daha çox xəstələrə uca yoluxmuş insanlara tövsiyə görürəm ki, bir kütləyə çıxanda onlar taxsın maskanı. Çünki yoluxmuş birinin ətrafı qorunması daha gözəl olar və əgər nəinki sağlam adam. Nəinki sağlam adam, bəli. Və əslində əgər siz özünüzdə hər hansısa bir infeksiyanın yoluxduğunu düşünürsünüzsə, vacib deyilsə evdən çölə çıxmayın. Bu həm ağırlaşmamanıza köməkliyə elər, həm də ki ətrafdakı insanlara yoluxmaz olar. Yəni onlara da dəstək olarsınız. Əslində biz ailə həkimi olaraq biz ilkin səhiyyəyik. Biz əhali ilə sıx kontaktdayıq və onları gündəlik olaraq görürük və həftədə 3 dəfə də sahəyə gedirik. Evdəki hansı xəstələrimiz bizə müraciət etmirsə, biz onları görürük özümüz və əsasən yataq xəstələrimizi də yoxlayırıq. Hansı tövsiyələr verirsiniz? Biz tövsiyə veririk, dediyim kimi, həm özlərinin qoruması, infeksion xəstəlikdə bir hansısa bir şübhə yaransa onlara özü ilə bağlı, ya temperatur mu, halsızlıq mu, bizə müraciət etməsi. Yəni, biz vaxtında onu bilsək, zamanında bəlkə də yoluxmamaqlarına daha çox köməkliyə edə bilərik ki, xəstələnəndən sonra bizə müraciət etsələr. O səbəbdən biz deyirik, müraciət edin. Yəni, bizim Ailə Sağlamlıq Mərkəzinin nömrəsi də var, 3148. Yəni, hər bir vətəndaş zəif ruhdan öz ailə həkimini yanına getməsini xahiş edə bilər və ailə həkimi gedib tibbacısı ilə bahəm onu yoxlayır. Əgər ehtiyacdırsa biz həm xəstəxanaya yönəldə bilirik yolları, həm qan analizləri müayinə edirik. Məncə biz daha bir birliyimiz var deyə həm əhalimizlə bir yerdəyik, həm də ki mərkəzi xəstəxanamız da bizə çox gözəl şəraitlər qurub. O səbəbdən də insanlar məncə Yevlaxda yoluxmayacaqlar inşallah ki. İnşallah biz də ümid eləyək. Təşəkkür edirik. Əziz tamaşaçılar, verilişimizin bu bölümündə istərdim ki, bir məsələyə də aydınlıq gətirək. Əslində, dərman təchizatı, istənilən bir xəstəliyin daha doğrusu müalicəsi ilə bağlı dərman təchizatı məsələsi insanları daha çox düşündürən bir məsələdir. Lakin infeksion xəstəliklərinin yayılmasında bu təminatla bağlı bir sıra qaranlıq məqamlar var ki, mən istərdim ki, Nurəddin həkim aydınlıq gətirsin bu məsələyə. Çox sağ olun. Belədir də, dərman təminatı deyəndə bir də təkrar, bu virus üçün spesifik bir dərman yoxdur. Deyək ki, məhz hansısa bir antibiotik bu virusun öldürücüsüdür, yəhət onun inkişafını qarşılar. Sadəcə bizim həkim xanımımız da buyurdu, dedi ki, yəni orada bir ümmi
dərman paketi var ki, immun qabiliyyətinin artırılmasıdır, tənəffüs sisteminə köməkdir, yanaşı fəsadlarının olmaması üçün. Həm də artıq ehtiyat fondundan da yəqin mətbuatda gördünüz 10 milyon manat məhz o dərman maddələri və ləvazimatların alınması üçün idi. Xaricdən. Bəli, alınması üçün indi kifayət qədər biz xəstə olacaq olsa həmin qospital göndərdiyimiz xəstələr yerləşdiriləcək qospitallarda kifayət qədər spesifik dərmanlar və ləvazimatlar var. Yəni buna heç bir ancaq bəli sığorta olaraq bizdə kifayət qədər bu dəqiq ümumi xəstəliklərlə kifayət qədər xəstəxanamız dərmanla təmin olunur. Lazım kalorili ərzaqla təmin olunubdur. Gündə 3 lazımı xəstələrə qulluq olunur. Ambulator xəstələrə dövlət proqramında olan dərmanlardır və digər imtiyazı olan xəstələr lazımı dərmanlarla təmin olunur. Sadəcə bu spesifik koronaviruslarla bağlı müalicə dediyimiz spesifik hospitallarda aparılır. Təşəkkür edirik. Arzu eləyək ki, olmasın. Və həkimimiz də buyurdu ki, hesab eləyək ki, Yevlaqda doğrudan işləri ilə qurulub ki, hər gün idarə müəssisələrdə mən bütün idarə müəssisələrlə həm telefon vasitəsilə, həm belə görüşlərimizi keçiririk. Qəzetdə yazılarımız var. İndi bugün telekanal vasitəsilə bu əhali yəqin məlumatlanacaqdır. Və gündəlik məlumat da bütün kanallarda göstərilir. Əziz tamaşaçılar, biz də tam sizləri əmin edirik ki, əslində bununla bağlı bizim verilişin tövsiyəsi ondan ibarətdir ki, insanlar təşvişə və panikaya qapılmasınlar, lakin bununla yanaşı, eyni zamanda ehtinasız da yanaşmasınlar və çalışın, özünüzü qoruyun ki, hər cür xəstəlikdən, təkcə virus təhlükəsindən deyil, bütün xəstəliklərin əksəriyyəti məhz natəmizlikdən, gigiyena şəraitinə əməl etməməkdən törüyür. Ona görə də özünüzü, ailənizi, uşaqlarınızı məhz sağlam böyüməsini təmin etmək istəyirsinizsə, birinci növbədə gigiyena qaydalarına ciddi əməl etmək lazımdır. Bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.